Salam, hörmətli tamaşaçılar, xoş gördük sizi. Bu gün maraqlı bir qonağımız var. Həm gözəl insandır, nəcib xarakter yiyəsidir. Tibb elmləri doktoru, professordur. Topçubaşov adına Cərrahi Elmi Mərkəzin ürək cərrahı şöbəsinin müdürüdür. Və bununla yanaşı gözəl ürək sahibidir. Duyğulu ürəyi var, düşüncəsi var, şeirləri var və ən əsası da budur ki, vətənlə, yurtla, torpaqla, şəhriyarla, cənubla bağlı əsərləri xüsusi diqqəti cəlb eləyir. Elə söhbətə bir keçid kimi buradan başlayıram ki, Cəbrayılın Horovlu kəndində dünyaya gəlib 1950-ci ildə. Bunlar yəni xırda tərcümeyi hal deyil, hər birinin arxasında bir insan taleyi dayanır. Eyni zamanda Horovlu sözünün kökünün işığına o sözün ardıycan cənuba gedib, Cənubi Azərbaycana gedib, o yeri tapıb, o yurdu bələdləyib və Horovlu sözünün haradan gəldiyini yəqinləyib. Fazil müəllim, elə söhbətimizə yurtla, torpaqla, kəndlə başlamaq istəyirəm. Horovlu sözü ilə, Horovlu kəndi ilə Cəbrayılda, Qarabağda dağların köksünə sığınmış bir kənddir Horovlu. Bir qədər kəndinizdən danışın, sonra bunun kökü ilə bağlı söhbət eləyək. Adının yozumu ilə, izahı ilə. Bizim rayonumuz əhali sayına göre götürəndə, ərazisinə görə götürəndə nisbətən kiçik rayondur. Amma ona baxmayaraq bizim kəndimizdə bir neçə kənd qrupları var topa-topa. Deməli bu onu göstərir ki, bura çoxları elə bil bir-birindən həm əqidəsinə görə, kulinariyasına görə, toy adət-ənənələrinə görə, yas adət-ənənələrinə görə, bəziləri də hətta ləhcəsinə görə bir-birindən tam fərqlənirlər. Bizim kəndimiz ancaq yeganə bir kənddir ki, heç birinə bənzəmir. Ona görə də çox maraqlıdır, adı da çox maraqlıdır, Horovlu. Heç cürə bilə bilmirdik ki, bunun adı nədir, bu hardan gəlib bu Horovlu sözü. Bizim kəndimizdə bir müəllimimiz var idi. Kənddə məktəb direktoru işləyə-işləyə o burada Bakı Dövlət Universitetində fəlsəfə elmləri namizədi alimlik dərəcəsi müdafiə. Fəlsəfə üzrə Alimi elm dərəcəsi müdafiə elədi. O zaman Xudafirin Qres tikiləndə bu getdi orada çalışan həmən o İrandan olan fəhlələrlə zadla söhbət eləyib orada aydınlaşdırdı ki, Savalanın arxa ətəyində, Araza baxan tərəf yox, arxa ətəyində hündürlükdə bir Horov kəndi olub. Zəlzələdən o kənd dağılıb, oradan hamı əhali köçüb. Belə məlum oldu ki, o əhalinin 3də 2 hissəsi Arazdan adlayıb biz tərəfə köçüb gəlib, 3də 1 hissəsi də oradan Bostanabad istiqamətində Təbrizdən 30 kilometr aralı bir məsafəyə köçüb gedib. Mən bu sözün arxasınca düşdüm. Mən 8 il axtardım, axır ki gedib o kəndi tapdım. Özü də buradan gedəndə özümün həkim dostlarımdan, professorlardan aparmışdım özümdən. Və onlar orada olanda o adətən, o danışıq ləhcəsi, o elə qabağımıza bişirib gətirib qoyulan xörək, orada o evlərin arxasında dağın içində lağım atıb küfül düzəltmək, o bizim kəndimizdə idi ancaq bizim rayonda. Mən 8 il axtarandan sonra o kəndi tapdım. Daha doğrusu tapdılar. Mənə xəbər elədilər ki, kəndinizi tapdıq. Mən sonra buradan dostlarımı götürdüm, getdim. Getdik bir yerdə, getdik kəndimizə. Bizi orada gözləyirdilər. Biz də o kənddən artıq cəmaatın çoxu dolanışıq ucbatından dağılıb. Hər hamısı biznes dalınca şəhərə, Təbrizə, Tehrana, ora-bura gediblər. Əsas yaşayanlar yaşlılardır, bir də uşaqlar da yay vaxtı tətilə zada gəlirlər də belə. Amma ora girəndə elə ilk başdan elə bil ki, ürəyim belə bir qubar elədi. Həmən o kəndə dikin başından tökülən naxırlar, həmən o həyətlərdə yanan o tüstülü ocaqlar, ondan sonra evlərin arxasının, hamısının evlərin arxası dağa söykənib. Dağa söykənib və onun da içərisindən küfül qazıblar, lağım atıblar belə. Ora deməli, onun üstün cəhəti odur ki, o küfüllərin həm qorunmaq üçündür ki, heyvanları qorursan, heç kəs gəlib oğraya bilməz onu. Həm yayda buz kimi sərin olur, qışda da isti olur. Orada da hər şeylərini saxlayırlar. Nə qədər uyğunluq gördün o Horovlu ilə bu Horovluda Təbii ki, biz ayrı və ayrı. coğrafi cəhətdən də. Yox, coğrafi cəhətdən elə onlar biraz da yer seçmək orada çətindir. Onlar orada da dağlıq yerə düşüblər. Əkin sahələri azdır. Əsas heyvandarlıqla məşğul olurlar. Əsas heyvandarlıqla məşğul olurlar. Elə dostlarım da bizim danışığımızdan elə özləri hiss elədilər ki, doğrudan elə bir kəndsiniz. Ona görə ki, eyni cür danışırsınız. Onların biraz danışığında fars ləhcəsi qarışığı çoxdur. Təbii. Amma ona baxmayaraq yenə də həmin o söz, bəzi sözlər var ki, o sözlər elə bizlərə məxsusdur da. Ona görə də indi mən onları dəqiqliyən deyə bilmərəm, amma özüm də biraz qeydiyyatlar aparmışam. Və gərək indi sizin yaşadığınız Horoğlu kəndinə coğrafi cəhətdən şəraiti, adəti, ənənəsi təbiidir ki, el-eldən qopsa da adətlər eyni qalır. Hə, Bəli, və siz onu necə yaşadırsınız burada? Deməli, bizim kəndimiz Arazdan hardasa bir 10 kilometr dağa doğrudur. Elə bir ki, dağla aranın arasındadır. Gündüzlər biraz isti olsa da gecələr həmişə sərin olur, yorğanla yatır. Üstə bir şey örtməlisən. Bizdə ağcaqanad olmurdu heç vaxt. Belə. Yəni sərin olur gecələri. Sonra əhali o zaman da çox qabaqlar bizim kəndimiz o kəndin köhnə kəndi görəndə görürük də belə kompakt kənd olub, çox qalın divarlı damlar olub. O damlarda elə olub ki, o damları mən görmüşəm. Hətta biri lap axır vaxtlara qədər dururdu. Ora ocaq kimi idi, pir kimi idi. O damların içində atamın xalasının gilin damı vardı. Onlara tez-tez gedərdim. Onun qırağında yer düzəldərdilər, heyvanlarını orada bağlayardılar. Ortada özləri olardı, ortada da bacanın, yuxarıda baca olurdu. Ortada da bir ocaq qalayardılar. Tüstüsü qalxardı göyə belə. O da qorunmaq üçündür. Qapıların qalınlığı 10 santı qalınlığında 10-luq taxtadan qapı düzəldərdilər ki, heç kəs onu vurub sındıra bilməsin. Özü də palıd ağacdan. O kəndlə bağlı yəqin yazılarınız olmamış olmaz. Yox, mən ümumiyyətlə yazmaqda biraz meyilli Yəni şeirləriniz. Yox, kənd haqqında şeirlərim çoxdur. Amma təsəvvür eləyin ki, mən 18-ci ilə qədər mənim heç yerdə bir dənə də olsun şeirim çıxmayıb və heç kəs də məni şeir yazan kimi tanımayıb, yaxın dostlarımdan başqa. 19-cu ildə birinci kitabımı buraxdım. Bir kitab buraxdım. Onu biraz dostlarım çox məni, övladlarım da istədilər ki, o kitabı buraxım. Adını da qoymuşam Laləzar. Ona görə ki, mən hər bayatını bir laləyə bənzədirəm. Elə bir lalədir belə. Elə məqamıdır, bayatılarından bir neçəsini deyərdin öz səsinizdə, əzbərində qalıbmı? Mən belə bilsəm elə götürərdim özümün, kitab götürmədim, çox təəssüf ki. Elə bayatılar var. Amma Təbriz bayatılarından biraz deyim də icazə. Buyurun, aha. Bu Təbriz bayatıları mən 18-ci, 19-cu illərdə yazmışam. Sonra bir yerə toplamışam bunları. Təbriz, şirin dilinəm, gec açılmış gülünəm, Leylisən, məcnunam, qoy desinlər dəlinəm. Bir torpağın barıyıq, bir dadan mübarıyıq, bir almayıq bölündük, biz Quzeyli yarıyıq. Ərdəbildəndir yolum, doğmadır sağım, solum, məni gördü gül açdı, torpağa qurban olum. Şəhriyar barlı dağdır, təbii qaynar bulaqdır, dilimin keşiyində əbədi duracaqdır. Heydər Baba dağımdır, meşkin cənnət bağımdır, səhəndi görən deyər, cənnət solum sağımdır. Muğanda gül bitirim, çərən körüb gətirim, Dəli dağın salamın savalana yetirim. Ərş qalası tamaşa, bulutlarla baş-başa, Babək yadigarıdır, qanı opub hər daşa. Təbriz, ürəyim mənim, duzum, çörəyim mənim, can bir, qan bir qardaşım, arxam dirəyim mənim. Ümidim günahımdır, Bakı ruhumun evi, Təbriz səcdəgahımdır. Gözəl. Bu Təbrizdə neçənci illərdə olmusunuz? Təbrizdən 97-dən başlayaraq elə demək olar ki, bir 10 dəfə, 8-10 dəfə olmuşam. O təəssüratlar yəqin ki, ilk səfərdə təəssüratlar daha maraqlı olur, elə Çox, deyil mi? çox, çox. İlk təəssürat, Bəli, çünki 1, 2, 3, 4-cü, 5-ci dəfələrdə Onlar heç yollar biraz adiləşir. Yəni gördüyünü təkrar görürsən. İlk Təbriz səfərində təəssüratını. Bizim, deməli, Araz boyunda pambıq sahələrimiz var idi. Hər kolxoz baxmayaraq ki, özü Arazdan aralı idi, amma onların da pambıq sahəsi ayırırdılar. Biz şagird vaxtı noyabr ayına qədər bizi pambıq aparardılar dərsdən. Biz orada həmişə oradan dayanırdıq, Araza yaxınlaşa bilmirdik təbii ki. 1 kilometr məsafədə kəndin məftillər var idi, ora qadağan zonası idi. Oradan həmişə baxardıq, o tərəfdə inanırsınız bir dənə ev görməzdik. Evlər hamısı torpaqdan idi, görürdü, bir yaşıllıq yox idi. Hərdən bir gündə bir iki dəfə bir maşın keçərdi, tozu qalxardı, tozundan görərdik ki, burada həyat var. Ona görə belə bir marağımız vardı ki, orada nə var, nə yox, elə hələ bir söz, əfsanə uydurardılar da belə. Ona görə birinci gəlib mən Astaradan İran tərəfə keçəndə mən baxdım, gördüm ki, elə eyni cür danışırıq, insanlar eyni cürdür, həmən cür şirin ləhcə, o cür mehribanlıq, özü də biləndə ki, Şurəvidən deyirlər ola, Şurəvidən gəlmisən, xüsusi diqqət, xüsusən də eşidəndə ki, cərrahi qəlbsən, ümumiyyətlə, nəzəmullah adama Allah kimi baxırlar. Onlarda həkimə hörmət çox yüksək səviyyədədir, çox. Yaxşı ki elədir. Hə. Sonra ilk dəfə mən ora gedəndə məni təəccübləndirən yollar oldu. Təbii ki, o yollardan indi əsər əlamət qalmayıb. Orada elə yollar vardı, güzgü idi da, güzgü kimi yollar. Bax, təsəvvür edin ki, avtobusun içində armud stəkanı çay gətirdilər Nəlbəkdə, qoyduq ortalığa ki, burada soyusun, sonra götürəcək. Dağılmırdı. Dağılmırdı. İlk təəssüratım o oldu. Sonra yəqin ki, Şəhriyarın ev muzeyində olduğunuz, dəfn olunduğu Hər dəfə gedəndə olmuşam. məzarlıqda. Bir 3-4 dəfə ev muzeyində olmuşam. Bir 3-4 dəfə də dostlarımla gedib, hər dəfə onları da aparmışam, məqbərəsində olmuşam və orada Məclis Şuara adından bastırılıb. Bir çox şairlərin var. Şairlərin orada məzarları var. Orada hamısını olmuşuq, gəzmişik. Deməli, orada mənə qürur verən bir cəhət oldu ki, o məqbərə böyük məqbərədir. O məqbərə tikiləndə orada Azərbaycan Yazıçılar İttifaqı da müəyyən dərəcədə ora pul ayırıblar. Onu orada xüsusi belə hörmətlə yad eləyirlər. Həmişə deyirlər onu. Nə gözəl. Hə, onu yad eləyirlər ki, Azərbaycan yazıçıları, şairləri bu məqbərənin tikilməsinə pul göndərdilər. Həsrətdəndir, sevgidəndir təbii. Sonra Fazil müəllim, bu yaradıcılığınıza gələk. Ümumiyyətlə, sahəniz, sənət sahən, həkimlik və şeir. Əslində elə loğman, təbib, söz bir-birinə çox məhrəmdir. Bəli, bəli. Doğma ifadələrdir. Çünki loğman, həkim insan sağlamlığıdır. Söz də elə insanın ruhunun sağlamlığına xidmət eləyir. Təbii bir-birinə bağlı sahədir. Bu bağlılığın açarını necə tapdınız? Sirrini necə tapdınız? Doğrusu, mən orta məktəbdə oxuyanda, biz oxuyan vaxtı, o zaman Ami deyirdilər də. Hə, Amin Medinstitutda. O zaman Amiyə girmək o qəhri-qəzəb bir şeydir, möcüzə bir şeydir. Həm əfsanələr gəzir ki, oraya elə belə girmək mümkün deyil. Mən də çox yaxşı oxuyurduq. İki dostluq bir sinifdə, ikimiz də çox yaxşı oxuyurduq. O həmişə inşa yazanda, sərbəst mövzuda yazırdı ki, mən ağ xalatlı, kəskin bıçaqlı cərrah olacağam. Mən də yazırdım ki, mən də mühəndis olacağam. Mən əl qabiliyyətim vardı, yaxşı şəkillər zadlar çəkirdim. Mənə deyirdim, elə tikinti mühəndisi olacağam, belə bir fikir, arxitektor olacağam, belə düşünürdüm. Gəlib bura imtahan verəndə bir gün mənə dedi ki, gedək mənim sənədlərimi verək Amiyə. Gəldik sənədlərimi bunların verəndə gördüm orada uşaqlar özü indi kimi deyil. Uşaqlar yığışıb topa-topa sual-cavab eləyirdilər bir-birini, suallaşırdılar. Mən gəldim bunlarla suallaşdım. Sonra baxdım gördüm ki, mən bunların hamısından bir baş yuxarı bilirəm. Aha. Ondan sonra bu dostum da mənə həvəsləndirdi ki, sən bunlardan yaxşı bilirsən, sən də gəl sənəti ver bura. Gəldim atama dedim ki, eşitdim, atamın da ürəyindən keçirmiş. Mənim də ürəyim keçirdi. Sadəcə qorxurdum ki, bir də girməyə bilərəm. Mən də səhərsi günü getdim, sənətimi verdim. Mən Medinstituta daxil oldum, o birinci imtahandan kəsildi. Gəldi Politexnikdə mənim gedəcəyim fakültənin gecə zadına, şöbəsinə girdi. O arxitektor oldu, mən həkim oldum. İnsan taleyidir, fikir verən. Bəli, bəli. Ki, olduğunuz həkim və bu yazının sirlərinə nə vaxt vaqif oldunuz? Yox, mən həmişə ümumiyyətlə, mən lap kənddə olan 65-ci ildə də yazdığım şeir olub. 65-ci ildə yazdığım şeir olub. Yazmışam şeir, amma heç yerə yazıb saxlamamışam da. Elə bil ki, onları bir dəftərə yazmışam o zaman. Sonra dəftərdə qaçqınlıqda qaldı orada. Sonra bacım mənim bu şeirlərimi götürüb kənddə o radio, mənə 3 yaş balacı idi. Məktəbdə radio vardı. O radioda öz şeiri kimi orada oxuyarmış. Belə. Mən həmişə şeir deyirdim özümdə bir yerə gedəndə, amma yaddaşım çox yaxşı idi. Mən Məmməd Aslanla çox yaxın dost olmuşam. Allah rəhmət eləsin. Ölənə qədər də dost olmuşam. Ölənə qədər də dostluq eləmişik. Moskvaya yanımda gəlib nə qədər olub elib. Mən orada aspiranturada, doktoranturada olan vaxtı mən bir dəfə ona bir şeirimdən bir bənd dedim. Bir şeir, elə dörtlük. Məmməd mənə dedi ki, o mənə dədə deyirdi. Dedi, dədə, sənin şeir yazmamağın günahdır. Allah. Neyse, ondan sonrası bir ara bir yazırdım. Bəzi o institutda da təhdid yazırdıq. Nə bilim, ilk sevgi temasında belə şeylər yazmışam. Olub eləyib, amma Belə əməlli başlı yazmağa başlamışam dediyim kimi 18-ci ildən sonra. O Məmməd Astana dediyiniz bir bənd şeir yazmışdım. O yaddaşında qalmamış olmaz, hə? Yazmışdım ki, arzular qəlbimdə durna qatarı, arzular qəlbimdə sıralanıbdır. Arzular ha uçur imkana sarı, imkan arzulardan aralanıbdır. Yaxşı. Belə bir şey yazdım. Uşaq şeiri idi də belə. Necədir mühəndislik, can mühəndisliyi, insan mühəndisliyi və insan qəlbinə hakim olmaq, yəni söz yazmaq, söz qoşmaq, bunların əlaqəsi, bunların doğmalığı, içində hansının yeri ucadadır? Gözəl həkimlərimizin, tanınmış həkimlərimizin böyük əksəriyyəti şairlərlə, yazıçılarla dostluq edirlər. Elədir, Və bunu yəqin özünüz görmüsünüz. elədir. Görünür elə bax siz çox gözəl bir məqama toxundunuz. Bir var qəlb mühəndisi, bir də var ki bu sənətin mühəndisi də. Onlar da öz sözün mühəndisidirlər. Ona görə də bunların arasında çox həmişə bağlılıq görmüşəm mən. Məmməd Aslan hətta bizim kəndimizdə olub. Horovulda. Horovulda olub Nə Məmməd gözəl, hə. Bizdə bir Qorxmaz müəllim vardı, Bayramov Qorxmaz müəllim. O Qorxmaz müəllim bizim rayonda çox belə ədəbiyyatın çox bilicisi idi. Həm də bizdə ən bir nömrəli bu məktəbin, o Maksim Gorki adına məktəbin direktoru da oldu. Sonra raykomda işlədi, üçüncü katib oldu. Belə yəni ki, deyirəm, çox savadlı adamdır. Mən Zəlimxan Yaqubdan sonra ikinci bir Qorxmaz müəllimi tanıyıram ki, istənilən şairin adını çək, ondan bir saat şeir desin dayanmadan. Amma özü şeir yazmırdı. Ədəbiyyatçı idi. Ədəbiyyatçı da, ədəbiyyat müəllimi idi. Allah. Bax, məndə əsas ədəbiyyata marağı, həvəsi Qorxmaz müəllim yaratdı. O da Qorxmaz müəllimə bir qonaq kimi gəlmişdi. Payız vaxtı idi, yadımdadır, qoz çırpırdılar. Bizə də qoz ağacları çox hündürdü. Başına çıxırdılar, uzun ağaclarla belə çırpardılar. Bunda o qədər belə buduyurdular ki, qol qanadı şilkit olurdu, yarpaqları tökülürdü belə də ağacı nəfəsini kəsirdilər. Məmməd onda bax bədahətən dediyi o beynimə həkk oldu. Məmməd dedi ki, qoz ağacı barsız qaldı, danladılar, utandı. Qoz ağacı bar gətirdi, budaqları budandı. Hə, bax, o söz Barsız qalanda utanır, bar gətirəndə də budaqları budanır. budanır, hə, o- Həyatdır da. çox gözəl belə Həyatdır, hə. dedi hə, Məmməd. Hə, həkimliyə gələk. Həkimlik sonra mən ümumiyyətlə müəllim ailəsində böyümüşəm. Atam tarix müəllimidir. Atam əsgərlik çəkəndən sonrasında müharibə başlayıb evdən çıxıb 7 ildən sonra evə qayıdıb. Bütün müharibənin ağrı acısını hamısını çəkib gəlmiş bir adam idi. Çox belə əməkdar bir adam idi. Həm də evimizdə də babam mənim çox ciddi adam idi. Bizdə əsl elə bil ki, patriarxat idi. Babam danışanda danışardıq, babam danışmayanda heç kəs ağzını açıb bir kəlmə danışmazdı. Həmişə də anamın üzü burnunun üstündən yaşmaqlı olardı. O daha etibarlı tərbiyə Amma növüdür. belə də ona görə də mən çox cavabdeh idim. Elə bil ki, həmişə el qınağı zad mənim üçün elə bil ki, böyük bir təsir mənbəyi olub həmişə. Nə işlə məşğul olmuşamsa həmişə demişəm ki, nə deyirlər. Əgər mən bunu boynuma götürmüşəmsə, deməli bunun arxasına getməm. Çox yaxşı məsuliyyətdir. Ona bəli. görə də mən çox elə əvvəldə yaxşı oxudum, fərqləmə diplomu ilə qurtardım tibb universitetini. Ondan sonra müəllimlərimlə çox yaxşı ünsiyyətlərimiz oldu. Bu günə qədər də müəllimlərim, sağ qalan müəllimlərin hamısı ilə biz dostluğumuz var. Dost münasibətimiz var. Və onlar məndə elmə, həkimliyə olan bax marağı onlar o qədər dərinləşdirdilər ki, mən sonra elə təsəvvür elədim ki, mən nə yaxşı həkim olmuşam. O korifey sənətkarlarımızın bir neçəsinə çiyin-çiyinə bir, bax bizim elmi tədqiqat institutunda bir yerdə işlədik. Onlarla işlədik, onlardan gördük, götürdük. Sonra Moskva həyatım başladı elmdə. 77-ci ildə qiyabı aspiranturaya girdim, getdim Moskvaya. Ondan sonra 86-cı ildə doktorluq dissertasiyası üçün getdim bir. Moskvada müdafiə Bəli, eləmisiniz. üst-üstə bir 13 il Moskvada yaşamışam. Həm namizədlik, Dünya həm görüş doktorluğu genişlənir təbii, Moskvada. hə? Oradakı o Petrovski o zaman Səhiyyə naziri Petrovski institutunda çalışmışam. Sonra onkologiyada akademik Bulaxinin məktəbini görmüşəm. Aha. Ona görə də mən orada çox böyük korifey sənətkarların elə bil ki, məktəbini Və görmüşəm. təbii görüb Bəli, götürmüsünüz. hökmən. Onun çox mühüm əhəmiyyəti var. Aha, görməyi. Bəli, çox mühüm əhəmiyyəti var. Elə yeri gəlmişkən, Onların adicə danışığı, onların aha, davranışı. adicə bir misal çəkməyi bir şeydən, onların hətta o yumorları özü bir həyat məktəbidir. Oradakı mühit və bizdəki mühit necə idi? Necə Çox oxşardır. Bizim aparıcı alimlərimizin, müəllimlərimizin hamısı oranın yetişməsi idi, hamısı. Şəxsən məsələn mənim Müəllimim Professor Zərgərli, Fikrət Zərgərli Petrovskinin klinikasında işləmişdi. Orada böyük elm idi. Sonra Myasnikov adına kardiologiya institutunda şöbə müdiri oldu. 77-ci ildə onu bizim Mərkəzi Komitənin dəvəti ilə Bakıya gəldi, ürək cərrahisi yaratmaq üçün bura gəldi. Yəni ki, alimlərimizin hamısı Moskva, Rusiya məktəbi keçmişdilər. Yəni ki, ona görə də bizim aramızda heç bir fərq yoxdur. Nə gözəl, çox yaxşı haldır bu. O cərrahiyə demişəm, ürək cərrahı, indi ürək, qəlb ən həssas yeridir insanın. Necədir bizdə Fazil müəllim, onun cərrahiyyəsi, ümumiyyətlə elm, təbabət hansı səviyyədədir bizdə? Deməli, bu ürək cərrahlığı, bu yüksək texnologiya cərrahiyyəsidir. Yəni ki, bu təkcə əl qabiliyyəti ilə bir adamın bacarığı ilə həll olunmur. Bu böyük bir kollektivin müştərək bir yerdə əməyinin bəhrəsidir. Orada hər sahənin öz sənətkarı var. Hamısı da yetkinin öz sahəsində mükəmməl sənətkar olmalıdır. Onları yetişdirmək özü çox çətindir. Bir də ki, yüksək texnologiya. Nə qədər ki, SSR var idi, onda bizim şöbəmizin təchizatı Moskvadan birbaşa təmir olunurdu. Aha. Elə ki, SSR dağılandan sonrasında bu təchizat dayandı. Bir neçə illər tamamilə heç bir şey almadıq. Köhnə nəyimiz qalmışsa onun hesabına. Yəni ki, biraz tənəzzülə doğru getdik. Amma sonra yavaş-yavaş onlar hamısı yerinə gəldi. Ulu öndərimiz yadınızdadır yəqin ki, cavan perspektivli bizim alimlərimizi, gənc alimlərimizi Rusiyanın müxtəlif şəhərlərinə doktorski dissertasiya yazmaq üçün göndərdi ki, onlar hər birisi qayıdıb gəlib özlərinin məktəbini yaratdı burada. Yəni ki, o zaman üçün o zadın təşəbbüsün qiyməti mən heç nə ilə müqayisə eləyə bilmərəm. Çox, çox böyük bir təşəbbüs oldu və öz bəhrəsini verdi. Bizi də göndərdilər 77-ci ildə bir dəstə kimi Zərgərli özü apardı Moskvaya, təqdim elədi müxtəlif kardiocərrahi mərkəzlərə. Başladı orada 6 ay xüsusi kurs keçəndən sonra gəldik. Burada başladıq özümüz əməliyyata. İlk əməliyyatdan öncə təsəvvür edin ki, biz qabaqca itlər üzərində əməliyyat elədik, eksperiment apardıq ki, kollektiv bir-birinə isinişsin, tanısın, bir-birini başa düşsün. Ondan sonra biz Pribaltika, bir də Ukrayna, Belarusiya çıxmaq şərti ilə o zamanki İttifaq Respublikası içərisində biz yeganə respublika idik ki, biz ürək cərrahiyyəsini özümüz başladıq. Moskvadan heç kəsi dəvət eləmədik. Zərgərlik özümüz başladıq. Sonra yavaş-yavaş işlədik, amma o tempi yığa bilmədik. O cür təchizat olmadı. Sonra yavaş-yavaş respublikanın imkanları artdıqca başladılar bizi təchiz eləməyə. Sonra çox o zaman bizdən xəstələr, xüsusən anadan gəlmə qüsuruna olan uşaqlar xaricdə də gedirdilər. Bu da valyuta axını idi respublikamızda. Təbii. Və gördük ki, biz bu uşaq əməliyyatlarını özümüz eləyə bilirik. Sadəcə olaraq bizim imkanımız, şəraitimiz düzəlsə, biz bunu özümüz eləyərik. İldə birdən-birə əməliyyatımızın sayı 500-dən yuxarı çıxdı və ən rekordumuz 850 açıq qəlb əməliyyatı elədik bir ildə. Belə özü bir əməliyyat otağında. Bir əməliyyat otağında. Sonra bu Türkiyə gənclərimizin getməyi, uzmanlıq oxumağa getmələri, bu özü də bir böyük bir üfüq açdı və doğrudan da çox məhsuldar bir təşəbbüs oldu. Cəsarətlə deyə bilərəm ki, dünya standartları səviyyəsindədir. Böyük Nizami necə deyib, qüvvət elmdədir, başqa cür. Heç kəs, heç kəsə üstünlük eləyə bilməz. Elə elmdə, sözdə, sənətdə, valla Fazil müəllim, belə deyirəm, bir nöqtədə birləşir hamısı. 100%, 100%. Bir nöqtədə birləşir. Siz fikir verirsinizmi ki, insan əgər istedadlısa, o bütün sahələrdə istedadlı. Bütün sahələrdə. Çox maraqlı şeydir bu. Ya demək onda... Məsələn, biz orta məktəbdə oxuyanda bizim alman dili müəllimimiz o qədər güclü idi ki, təsəvvür edin ki, biz öz aramızda almanca danışırdıq uşaqlarla. Öyrətmişdi elə. Hələ öyrətmişdi. Ona görə də məktəbi qutaranların demək olar ki, yarısı xaricilərin üstünə gedirdi. Təsəvvür edirsiniz. Onun səbəbi, əlbəttə elədir. Hə. Bu həkimlikdən danışdıq, çox yaxşı. Qarşında vərəqlər var. Şeir yazılı vərəqlər. Şəhriyar həm də bizim poetik dilimizin qoruyucusudur. Həm də yaradıcısıdır. Ona görə ki, o fars poeziyasından qopub təzədən Füzuli yoluna qayıdıb Azərbaycan dilində şeir yazmaq bu çox çətin işdir. Çox çətin işdir. Nə qədər istəsən də yenə də fars terminlərindən istifadə edirsən, ona söz yox. Amma yenə də Azərbaycan dilinə qayıtdı. Özü Şəhriyar Nə qədər elədilər, o farslaşmadı. Mən bu şeiri Şəhriyara ithaf eləmişəm və Şəhriyarın məqbərəsi üstündə oxudum. Mən ilk dəfə Şəhriyarın məqbərəsinə gedəndə orada yığışmışdılar. O da şurəvilərə çox belə maraqla baxırdılar. Mənim o dostum Abbas Əfrasiyabi, o da qəlb cərrahıdır, ürək cərrahıdır. O dedi ki, Ağay Fazil Fatihə verəcək. Mən Fatihə verib və dua oxumağıma bunlar məəttəl qaldılar. Bunlar elə başa düşürdülər ki, biz ümumiyyətlə belə şeylər heç ümumiyyətlə bilmirik. Bunlar gördüyü özü mən nə qədər səlis dildə, mən babam biraz bu dini yaxşı bilirdi, mən babamdan öyrənmişdim. Necə səlis dildə mən Fatihə verdim və Fatihə surəsini oxudum. Bunlar özləri məəttəl qaldılar. Allah. Sonra bir dəfə də gedəndə, həmən dostlarımla gedəndə bu şeiri orada oxudum. İnanırsınız orada muzey kimi gələnlər nə qədər vardı, hamı yığışdı ora, hamı yığışdı ora. Və axırda bir çəpi çalındı, o saat gördüm ki, yenə də orada dağıdanlar gəldi, cəmaatı. Aydın. Mən onun şahidi oldum. Bizə bir söz demədilər, amma o dağıdanlar gəldi. Dərd görmədim dərdin kimi çarasız. Sonsuz həsrətini duyan olmadı. Şair yoxdur, sevən qəlbi yarasız. Səninkinə məlhəm qoyan olmadı. Kiçik bir daxmada dünya yaratdın. Hər yana səs saldı şeirin, sənətin. Səndə ürək varmış savalan boyda. Zirvədən düşməsin bu əzəmətin. Piltəli lampanın, solğun işığın, günəş nuru edib dünyaya yaydın. Elə vəsf etdin ki, türkün gözəlin, Füzulinin əlin üzündə qoydun. Aha. Vəfalı dost kimi basıb sinənə, divardan astığın köhnə tarını, qəlbini kökləyib sarı siminə, göyərtdin millətin arzularını. Göylərə qaldırdın Heydər babanı, onunla ucalıb sən də dağ oldun. Bir dastan yaratdın ana dilində, xalqının yanında üzü ağ oldun. Unutmaz bir dəfə eşidən baba, mən də əzbər dedim qara nəfəsə. Sözü ilə dünyanı fəth edən baba, necə sığışmısan bu dar qəfəsə? Yaxşıdır. Qiymətsiz incidir, ləldir qəzəlin. Hər biri bir nakam eşqin qalası. Gözü yaşlı qoyub Təbriz balasın. Bir də tərif etmə tərsa balasın. Burada da sataşmışam ona. Tərsa balası. Hə. Vədə verib vədəsinə gəlməyən, sübhəcən gözlədən o qız kim idi? İlahi sevginin qədrin bilməyən, bəs necə qəlbinin hakimi idi? Süleymandan, Bəxtiyardan nigaran, dilindən düşmədi Bakının adı. Qardaşı qardaşdan aralı salan Araza şəratdı, onu qınadı. Şükür olsun dağıldı şərin yuvası. Qandalları qırıb Araza atdıq. Daşda çiçək açdı qəlbin arzusu. Sən istəyən kimi vüsala çatdıq. Ziyarətgah yeri olsun məzarın. Önündə sədaqət andı içsinlər. Öz qismətin tapsın mərd oğulların. Qızlar eldən elə gəlin köçsünlər. Elə bəzədin ki söz süfrəmizi, ruhumuz yad dildə dinəsi deyil. Heç kim silə bilməz sən qoyan izi, sən yandıran çıraq sönəsi deyil. Məni o çırağın pərvanəsisan, yad edəcəm səni nə qədər sağam. Sən qoşa sahilli xan Arazımsan, mən sənə qovuşan sıska bulağam. Və onun nəfəsi sizə daha yaxındır. Yəni doğulduğun məkana, Cəbrailə, Xudafərinə daha yaxındır. O keçid körpüsüdür, Xudafərin birlik körpüsüdür. Hazırda həsrət rolunu oynasa da əslində birlik körpüsüdür. Yəni Xudafərinlə sizin Təbrizə, cənuba qapılarınız daha geniş açılır. Bu yanğının bir kökü də elə bilirəm ki, oradan gəlir. Elə deyilmi? Elə sözsüz. Onun üçün də əsas Təbrizlə, Ərdəbillə, cənubla əlaqələrinizlə danışanda fikir verirdim, gözünüz işıllayır, içiniz açılırdı. Buyurun, bir qədər cənubla bağlı, Xudafərinlə bağlı duyğularınızı bölüşək. Sovet hökuməti qurulandan sonrasında bir müddət gedib gəlirdilər. Xüsusi bələdçilər orada keçirib aparıb gəlirdilər. Bəzi qohumlar gəlib gedirmişlər belə. Sonraki ara bir dəfəlik möhkəm bağlanandan sonra, Ruslar orada sərhəd qurandan sonrasında ara tam kəsildi. Və heç kəs inanmırdı ki, bu ara bir dəfəlik kəsiləcək. Ona görə də bir çox bizdə ailələr vardı ki, onların qohumlarının yarısı o tayda qaldı, yarısı bu tayda qaldı. O risklə həmişə qaldı. Sonra axır vaxtlar bu sərhədlər söküləndən sonrasına Çoxlu qohumlar gəldilər, tapdılar qohumların bizim kənddə. Xüsusən o Parsabadda zadda olanlar hamısı gəldilər, qohum əqrəbələrini tapdılar. Belə zad oldu. Həmişə o niskil əlbəttə var. Xudafirin həmişə elə bil ki bir ümid yeri olub da, ümid körpüsü olub. Elə bizim rayonda o yerləşən dediyim kimi o kənd qrupları da hamısı görünür. Bura gələnlər, gedənlər Xudafirindən keçib gəliblər. Elə ona yaxın yerlərdə lövbər salıyıblar da, daxillərə, içərilərə çox getməyiblər yəqin ki. Orada lövbər salıb qalıblar buralarda. Xudafər, kəndiniz Xudafərinə yaxındır. Nə qədər olar ara məsafəsi? Aramız olar Xudafirindən bir 60 kilometr. Hə, yaxındır da. Xudaferin Zəngilanla bizim aramızdadır. Aha. Zəngilanla bizim aramızdadır. Orada bir Qumlaq kəndi var. Bizim rayonun axırıncı kənd. O kənddədir Xudaferin körpüsü. Xudaferin körpüsünü həmişə görəndə o zaman bir otomobildə bizi pioner kimi aparardılar. Qıraqdan baxardıq. Körpüyə baxmağa. Baxardıq, yaxına gedə bilməzdik. İnanırsınız bax, o zamanda elə bil ki, o müəllimlərimiz nə qədər ağıllı o zaman düşünüblər onu. Onun özü də bizim qəlbimizdə bir şeyim qoyub. O məhəbbətdən qoyub. Hə də həsrətin ilk notlarıdır. Həsrətin ilk notlarıdır. Xudaferin körpüsü haqqında bir dəfə bir şeir var. Deyir ki, o kimsəsiz daş körpüdən nə karvanlar keçib getdi. Xəqani də yol üstündə sularından içib getdi. Babək çəkdi qılıncını, düşmənləri biçib getdi. Koroğlular şərbətisən, şərafətim, şanım araz. Atəşimə suç eləmə, qoy alışıb yanım araz. Deməli, biz təsəvvür edin ki, bizim həsrətimiz nə qədər güclü idisə, mən özüm gedib gəlirdim, amma oğlum mənim orada məktəb keçdi. Özüm göndərdim. Ona görə ki, oradakı o məktəbi gördüm. İrandakı, xüsusən Təbrizdəki o məktəb, o Amerika məktəbi idi, ürək cərrahiyyəsi. Ona görə ki, onu yaradanlar Amerikada işləyib gəlmişdilər. Aha. Siz təsəvvür edin ki, bax, qürur sizinlə bunu deyə bilərəm ki, İranda ürək cərrahiyyəsi Təbrizdə yaranıb birinci. Onu da yaradan professor Danişvər olub. Danişvər Azərbaycanlı olub, İrandan gəlib və o cərrahiyyəni Şəhid Mədəni klinikasında bax, Danişvər yaradıb. Ondan sonra buralar bir inkişaf elədilər. Oğlum orada bir ildən artıq Təbrizdə işlədi. Sonra Ərdəbildə təzə klinika açılanda bunu oradan göndərdilər. Gəldi Ərdəbildə, bir il yarımda Ərdəbildə sərbəst işlədi. Ərdəbildə işlədi. O zaman o oradan gedərdi, Xudafirin o tayından gedib oradan yol keçirdi. O yoldan dayanıb oradan video çəkərdilər, şəkil çəkərdilər, mənə atardı ki, oradan bizim telefonda baxardım ki, bizə salamat evi yoxdur. Bax, onda mən ilk dəfə gördüm ki, bir salamat tikili yoxdur. İstəyirəm bu şeiri oxuyam. Oxu. Deməli, mən bu şeiri elə o İrandakı ürək cərrahları olan dostlarımı nəzərdə tutub yazmışım o zaman yazanda. Qəlbimə əl vurma, nabələt Loğman. Çətin ki edəsən çara, toxunma. Dərdlərim ulduzdur, qəlbim asiman. Qorxuram pozula sıra, toxunma. Yaraları göynəyir göyüm göyüm. Qazancımdır oradakı hər düyün. Çarə gəzən sənsən, mən necə deyim, harasına toxun, hara toxunma. Dərdlə suvarılmış poladdır qəlbim. Xalqım çəkən zülmə şahiddir qəlbim. Xorolluda qalmış şəhiddir qəlbim. Sağalar mı belə yara? Toxunma. Yaxşıdır. Gör orada nə qədər qanlı yaram var. İnanmıram tək dərmanla sağalar. Əgər qan verirsə köksümdən qopar. Görsən qaysaq tutur yara. Toxunma. Kitabdır vərəqlə oxu qəlbimi. Fəth etmək istəyib çoxu qəlbimi. Tapıb bir dilbərin oxu qəlbimi. Ondan əmanətdir yara. Toxunma. Nə huri qılman gəz, nə də cənnəti. Görsən, gəncliyimin ilk məhəbbəti dilindən çəkilib dara, toxunma. Mənim qəlbim inildəyən kamandır. Vətən həsrəti ilə qovruldu, yandı. Bir də dil açması quru gümandır. Simləri qırılmış tara, toxunma. Həkim, biz gedərik, dünya qalası. Bir tərəfdən boşalası, dolası. Fazil dustaq, qəlbi eşqin qalası. Elə yaxşı düşüb tora, toxunma. Ümumiyyətlə, insanın uzun ömürlü olması üçün nə etməlidir? Həkim məsləhəti nədir? İstəyirəm ki, bu sizdən tamaşaçılar bu yöndə də bir qədər yararlansınlar. Bizim kəndimiz ümumiyyətlə uzun ömürlülər kəndidir. Bizdə uzun ömürlülər çoxdur. İnsanları yaşadan zəhmətidir. Səhərin gözü açılandan axşama qədər hər kəsin bir özünün vəzifə borcu vardı. Hərəkətdə Hamı idi. evdən çıxırdı, hamı öz işinin dalınca. Bax, mənim özüm məsələn, instituta gələndə Allaha yalvarırdım ki, hara olursa bir yerə girib ki, bu kəndə qayıtmayım, o naxıra getməyin dərdindən, heyvan naxırına getməyin. Canımı qurtarım ondan. Hə. Doğrudan deyirəm, belə. Elə sən mi Hamımız danışırsan? işləyirdik. Bax dərsə gedirdik, o dərsə gedib dərsimizi qurtarırdıq, qayıdıb gəlib təzədən gedib heyvanımızı ayırıb aparıb ayrıca xam yerdə otarırdıq. Yəni ki, özdəki işləməyəndə elə bil özümüzü pis eləyirdik. Əslində də elədir. Nənəm qoca yaşında 100 yaşdan keçmişdi. Bizdə xalça toxurdular. Biz gəbə deyirik. Gəbə. Gəbə toxuyurdular. Nənəm də gəlirdi kömək eləmə, bir dənə gözü yaxşı görmürdü, səhv eləyirdi də. Anam gəlirdi yumşaqlıqla deyirdi ki, sən də qarışma da bu işə belə elə. Nənəm nə deyirdi nənəm? Deyirdi ki, ta deyirsən onu elə acından ölüm də, ta işləməm acından ölüm. Yəni ki, elə bilirdi ki, iş görməsən çörək yemək ixtiyarın yoxdur. Təsəvvür edirsiniz. Gözəl, gözəldir. Hə. El hikmətidir, el hikməti. Bax, Bəli. insanlar yaşadan bunlardır. Bir də ki, insanı yaşadan dostluqdur, məhəbbətdir. İnsanın gərək qəlbində həmişə yaxşı müsbət emosiya olsun. Paxıl adam çox yaşaya bilməz. Düzdür. Başqasının müvəffəqiyyətinə sevinən insan görəndə deyirəm, başımı qoymanın ayağının yanına. Nə gözəl. Həqiqətən deyirəm. Bir də ki, səmimiyyət. İnsanı nə xilas eləyə bilər? İnsanı əsas xilas edə bilər. Dediyim bax, bu məziyyətlər insan özündə bir təlqin eləməlidir. İndi belə xasiyyət var ki, o xislətdir də, onu dəyişmək mümkün olmur. Düzdür. Dəyişmək mümkün olmur. O kökündən gəlir. Amma çox şeylər özündə tərbiyə elə bilər. Bax, indi Bakıda o cür şərait yoxdur ki, biz gedək hər gün işləyək, çöldə işləyək, kərənti ilə ot biçək, taya yığaq, ot basaq. Heç olmasa hərəkət eləmək, Amma hərəkət gəzmək. eləmək, da, hərəkətdə olmaq lazımdır. İndi yaxşı ki, cavanları mən görürəm, trenajorlara gedirlər, fitness klublara gedirlər, öz üstünə də çalışırlar. Çox yaxşı əlamətlərdir onlar, çox yaxşıdır. Bir də ki, yeməkdə biraz həmişə çalışmaq lazımdır ki, biraz necə deyirlər, Çəkərək. Gözün doymamış, Süfrədə qarnın qalsın. doymamış, gözün süfrədə qalsın. O da olmur da çətindir O da doktor. çətindir, o da çətindir. O da çətindir. Bir də ki, izafi dərəcədə içki içmək. O da insan tez qocaldır. Var ol doktor, bizim kanalın adı Zəngəzur adlanır. Çox gözəl. Zəngəzur da Cəbrayilin doğulduğu məkanın 5-3 addımlığıdır. Sizə qonşu rayonlar var, Qubadlı, Zəngilan, Laçın, bunlar elə Şərqi Zəngəzur hesab olunur. Siz də həmin Şərqi Zəngəzurun deyək ki, yaxınlığında, sərhədindəsiniz. Mən prezidentimizin ən çox fəxr eləyən ziyalılardan biriyəm bəlkə. O, biz ondan Cəbrayilin işğaldan azad olunmasının birinci il dönümündə bizi dəvət eləmişlər Cəbrayıla. Onunla orada görüşdük. Çox yaxşı söhbətlər oldu. Ümumiyyətlə cəmaatla heç bir can güdənsiz, zatsız, çox belə təbii bir gözəl. Çox gözəl bir söhbət oldu. Mən dedim ki, mən sizə minnətdaram ki, bu yaşımda şəxsən mənə bu xoşbəxtliyi qismət elədiniz. Ayağım mən bu torpağa dəydi. Dedim, yoxsa mən vəsiyyətimi yazmışdım. Mənim bir Xoroğlu Həsrət adlı bir poemam var. Onun axırıncı iki bəndini demək istəyirəm. Buyur. Sizin üçün. Demişəm ki, dünyadan nişanəm itməsin deyə məzarım üstündə çınar əkilsin. Dünyadan həsrətli getməsin deyə gözlərimə o torpaqdan tökülsün. Qorxuram ki, qəfil əcəl yetirə. Necə ölüm o yerləri görməmiş. Bu torpaqlar çətin məni götürə. O torpaqlar halallığım verməmiş. Yaxşıdır. Onda əlim qoydu çiynimə, dedi ki, yox, ölmək lazım deyil, yaşamaq lazımdır. Çox ona güclü təsir bağışladı o şeir. Bizim kanala bir arzunuzu eşitmək istəyərdik. Mən 100% əminəm ki, o Zəngəzur dəhlizi açılacaq. Bu, ona görə ki, burada o qədər marağı olan nəhəng qüvvələr var ki, onun qabağında heç kəs dayana bilməz. Sadəcə olaraq bu Zəngəzur dəhlizi söhbətindən bu saat manipulyasiya edirlər ki, bizdən maksimum nəsə qopartsınlar. Mən elə güman edirəm ki, Zəngəzur dəhlizi açılandan sonra, orada o həyat qaynayandan sonrasına, ora artıq beynəlxalq bir yol olacaq. Bizim respublikamıza təkcə mən maddi cəhətini demirəm, amma çox böyük həm siyasi dividendlər gətirəcək, həm böyük hörmət gətirəcək, həm tanınacaq respublikamız. Onsuz da tanınır, amma daha da çox tanınacaq. Və sizin elə onda heç vaxt tapa bilməyəsiniz ki, onları şərh eləyəsiniz. Bax, çox sağ ol müəllim. Güc arzulayıram, qüvvə arzulayıram, enerji arzulayıram ki, bax o zaman da bunun öhdəsindən belə gələsiniz. Uğurlar arzu eləyirəm. Çox sağ olun Fazil müəllim.